Bizim dəyərli incəsənət nümayəndələri var ki, hər zaman onları xatırlayırıq, onlarla həm söhbət oluruq. Elə onlardan da biri bizim dəyərli tarzənimiz Elxan Mansurovdur. Onun doğum günüdür. Təbrik edirik. Elxan müəllim efir vasitəsilə təbrik edirik. Ona can sağlığı arzuluruq. Elxan müəllim bizim çox dəyərli sənətkarımızdır. Böyük Mansurovlar nəslinin davamçısıdır. Dəfələrlə efirimizdə qonaq olub, muğamlarımızın bilicisidir və bizim muğamımızla bağlı bilikləri gələcək nəsillərə ötürənimizdir. Allah ömür versin, sağlıq versin. Sizə sarı deyibən getdi yerə Elxan müəllimə sarı. Bəli, həqiqətən də atası Bəhram Mansurovdan sonra onu bir davamçı adlandıra bilərik. Onu sənət fədaisi adlandıra bilərik. Daha da yaxından bizə şəfa məlumat verəcək. Bugün sizə sarı olaraq gəlmişik Elxan Mansurovu təbrik etməyə və Elxan müəllim, xoş gördük sizi, təşəkkür edirik ki, bu gözəl, özəl və əziz gününüzdə bizi qəbul etdiniz, evinizin qapısını açdınız, doğum gününüz mübarək olsun. Sağ olun, təşəkkür edirəm sizlərə də, sizin televiziya rəhbərliyinə də. Bu ad günündə mən ancaq özümə bir dənə can sağlığı arzulayıram. Çünki o can sağlığı olsa, yəni, hər şey olacaq. Çünki can sağlığından qiymətli şey yoxdur. Elxan müəllim, siz Bəhram Mansurovun davamçısısınız. Bəhram Mansurovun oğlu olmaq, bu necə bir hissdir? Bir sözü, əvvəla Bəhram Mansurovun oğlu olmaq, ümumiyyətlə bu Mansurovlar nəslinin nümayəndəsi olmaq, bu qürurlu bir hissdir. Ondan da başqa, mən deyim sizə ki, yəni, bu Mansurovlar sezərəsi hamısı bu qidalanıblar Sadıqcan məktəbindən. Sadıqcan məktəbi deyəndə yəni ki, bizim təmiz klassik muğamlardır. Və həmin o yolu vaxtı ilə Məşədi Süleyman mənim babam davam eləyib. Yəni o da nəydən sonra olub? Yəni atamın babası Məşədi Məlik ki, var idi. O onda ilk dəfə Bakıda məclisləri quranda dəvət eləyirdi Sadıqcan da bütün Natəvan, bu qəzərxanları, ifaçıları, xanəndələr hamısını dəvət eləyirdi, məclislər qururdu. Yəni, babam Məşədi Süleyman da görüb və Sadıqcanın çalğısının vurğunu olub və onu davam eləyib. Ondan sonra Mirzə Mansur, atamın əmisi, o da bu yolu davam eləyib. Sonra atam özü demişəm, bu Mirzə Mansur'dan, Məşədi Süleyman'dan götürüb hər bir şeyi. Və mən bir tərəfdən deyərdim ki, mən xoşbəxt insanam ki, hansı ki bu klassik muğamı mən davam etdirirəm. Yəni, mən axırıncı nümayəndəyəm. Məni ilə də bu bizim klassik muğamlarımız Sadıqcandan gələn, hansı ki sonra Məşədi Süleyman, Bəhram Mansurov, Qurban Primov bunları davam etdirib. Bu məni ilə bitir. İnstrumental musiqiyə necədir həvəs? Bax, bunu bir peşəkar instrumental ifaçı kimi varmı bizim gələcəkdə, bax, önə çıxara biləcəyimiz elə bir ifaçılar? Əgər sən gəlirsənsə bu sənətə, istəyir ifaçı ol yenə, istəyir o oxuyan ol yenə. Sən əgər bu sənətdə yüksəlişə gəlib çatacaqsənsə, onda bu sənəti davam elə yenə. Yox, bu yüksəlişə gəlib çatamayacaq. Orta, bax, musiqiçi olacaqsınsa, ya tarçalan, ya kəmansa və ilaxır başqa alətlərdə, onun gəlməsini ondan yaxşıdır. Çünki əgər sən istəyirsənsə, bu sənətdə ad qazanasan, bu sənəti yaşadasan, ancaq zirviyə meyilli olmalısan, onda tanınacaqsan. Hər insan özündə daxilən bir hissiyyat olmalıdır ki, mən bunu bacararam. İnsanın özündən asılıdır. Əgər sən məqsəd qoyursansa, nəyəsə nail olmağa, sən o yolun gələk cəfasını çəkəsən. Sənətdəsənsə, qəlbin daim sənətlə döyünməlidir. O, başqa cür mümkün deyil. Mən, məsələn, özüm necə oldu ki, gəldim, məsələn, Elxan Mansurov oldum. Çünki hamı məsələn deyir ki, bu Bəhram Mansurovun oğlu, bu Bəhram Mansurovun oğlu. Bu Bəhram Mansurovun oğlundan başqa, gəlirsən özün
Elxan Mansurov da olasa. Ve ben bütün qabağıma koydum məqsəd ki, ben bu işin geri dərinliyinə girəm. Ve həqiqətən də elə oldu ki, nə gecəm, nə gündüzüm oldu. Əvvəlcə başladım muğamların tarixçəsini kökündən öyrənməyə. Ondan sonra başladım olan ifasına və bir çox muğamlarımızı da lentə aldırdım. Yazdırdım, onlar disk formasında da bıraxdırdım. Bütün bu zəhmətlərin bəhrəsidir ki, mən gəldim, çıxdım məsələn. İndi həm Bəhramın oğlu, həm Elxan Mansurov. Bu mənim üçün böyük fəxirdir. Hər muğamın da deyirlər, insanın əhval ruhiyyəsinə təsiri var. Bugün rast kimi şuxsuz, yoxsa bir qədər kövrəksiz? Hər ikisi. Mən rast deməzdim, mahurində deyərdim. Bir də seyyah. Çünki həyat da ondan ibarətdir, deyirsiniz. Yəni, həm o üz var, həm bu üzü var. Amma onları yaşayıb, göstərmək tamam bir başqa bir peşəkarlıqdır. Məsələn, biz sənət adamları hardasa bu həyatın yəni acılı, şirinli məsələn günlərini məsələn keçiririk. Tamaşaçılar çox vaxtı onu hiss eləmirlər. Siz təsəvvür edin ki, biz məsələn çıxırıq səhnəyə, tamaşaçıların qarşısına və istər-istəməz orada təbəssüm olmalıdır. Yəni tamaşaçıları hiss etdirməlisən ki, sanki biz nəsə bir problem var, bir şey var. Ona görə hər şey məsələn düşür ürəyə, ürək ağrısına, içəridə yığılır. Yəni bu sənət həqiqətən çox çətin bir sənətdir. Amma burada peşəkarlıq hər şeydən üstündür. Sizə can sağlığı arzu edirik və bir daha doğum gününüz mübarək olsun deyirik və sizə təşəkkür edirik ki, bugün bu əziz və əlamətdar günü icazə verdiniz, biz də sizinlə söhbət etdik. Təşəkkür edirik. Sağ olun, çox sağ olun, siz də var olun. Yəni, saydınız, gəldiniz, zəhmət çəkdiniz, yaddan çıxartmadınız. Ona görə də dərin təşəkkürümü bildirirəm sizə.